müşahidəçi kimdir? Müşahidəçi seçkinin gedişatını izləyən şəxsdir. Müşahidəçi olmaq üçün nə etmək lazımdır? Bunun üçün qeydiyyat lazımdırmı? Bəli, lazımdır. 18 yaşdan yuxarı hər kəs qeydiyyatdan keçə bilər. Bunun üçün sənə sadəcə şəxsiyyət vəsiqən, 2 ədəd foto və ərizə forması lazımdır. Bütün Respublika ərazisində müşahidə aparmaq istəyirsənsə, Mərkəz Seçki Komissiyasına dekabrın 13-nədək, Seçki Dairəsi ərazisində müşahidə aparmaq istəyirsənsə, dekabrın 18-nədək müvafiq Seçki Dairəsinə müraciət edə bilərsən. Bəs neçə gün sonra qeydiyyata düşürsən? 3 gün müddətinə artıq müşahidəçi kimi qeydiyyata alınırsan. Müşahidəçilik niyə önəmlidir? Müşahidəçilik seçki dönəminə vətəndaş nəzarətinin təşkili və ictimaiyyətin seçkilərlə bağlı alternativ məlumatlarla təmin edilməsi üçün əhəmiyyətlidir. Unutmayaq, azad seçkilərə gedən yol vətəndaş fəallığından keçir.